bağışlayan və mehriban Allahın adı ilə. İlahi, sənə iman gətirdikdən sonra mənə əzab verərsənmi? Sənə olan məhəbbətimdən sonra məni dərgahından uzaqlaşdırarsanmı? Sənin rəhmətinə ümid bəslədikdən sonra məni məhrum edərsənmi? Sənin əffinə sığındıqdan sonra məni cəhənnəm oduna təslim edərsənmi? Xeyr, bunlar sənin böyük zatından çox-çox uzaqdır. Kaş, anamın məni bədbəxti üçünmü dünyaya gətirdiyini, yoxsa məşəqqət üçünmü tərbiyə etdiyini biləydim. Kaş o məni doğub böyütməyəydi. Kaş sənin məni saadət əhli və xoşbəxtlərdən edərək öz dərgahına məxsus etdiyini və bununla ürəyimin şad, qəlbimin aram və gözlərimin aydın olduğunu biləydim. İlahi, sənin böyüklüyündən səcdəyə düşüb xar olan üzləri qaraldar və ya sənin əzəmət və şövkətinə həmçəna ilə tərif deyən dilləri lal edər, yaxud sənin məhəbbətinlə dolan qəlbləri möhürləyərsənmi? Sənin iradən və istəyinlə zikrini eşitməkdən ləzzət olan qulaqları kar edərsənmi? Mərhəmətinə ümid etdiyi halda sənin dərgahına qaldırılan əlləri qıfıllayaraq zəncirləyərsənmi? Sənə itaat yolunda zəhmətlərə qatlaşan və ibadətdə səy edərək arıqlayan bədənlərə əzab verərsənmi? Sənə ibadət etməkdə çalışan ayaqlara əzab verərsənmi? İlahi, rəhmət qapılarını sənə imanlı olan bəndələrinin üzünə bağlama. Sənin cəmalını qəlb gözü ilə müşahidə etmək müştağında olanları səni görməkdən məhrum etmə. İlahi, tohid hissəti ilə bəxş etdiyin canları öz hicranınla bir daha xar və zəlil edərsənmi? İlahi, eşq və məhəbbətinlə ovladığın qəlbi qəzəb olavunun hərarətində yandırarsanmı? İlahi, hədsiz dərəcədə şiddətli olan qəzəbindən məni pənahında saxla. Ey bəndələrinə çoxlu ehsan edən və məhəbbət göstərən, ey bağışlayan və mehriban olan, ey çatışmazlıqları aradan qaldıran və qalib, ey bağışlayan və eyibləri örtən, yaxşılarla pislərin bir-birindən ayrılacağı, məqam və dərəcələrin yetişəcəyi, əzabın aşkar olacağı, xeyrxahların sənə yaxın olmaq məqamına yetişəcəyi, bədxalqların rəhmət və lütfündən uzaq olacağı, hamının kamil şəkildə etdiyi əməllərin mükafatını alacağı və kimsəyə zərrə qədər zülm olunmayacağı bir gündə mənə rəhmətinə xatir cəhənnəm ateşindən nicat ver və məni rüsvayçılıq və zəlillikdən qoru.